أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وجعلنا في الأرض رواسي أن تميد بهم وجعلنا فيها فجاجا وجعلنا فيها فجاجا سبلا لعلهم يهتدون. وجعلنا السماء سقفا محفوظا وهو الذي خلق الليل والنهار والشمس والقمر وكل في فلك يسبحون. وهو الذي خلق الليل والنهار والشمس والقمر وكل في فلك يسبحون. وما جعلنا بشر من قبلك الخلد أفإن مت فهم الخالدون. كل نفس كل نفس ذائقة الموت ونبلوكم بالشر والخير فتنة وإلينا ترجعون. الله أكبر. بسم الله الرحمن الرحيم. والتين والزيتون. والتين والزيتون وطور سينين وهذا البلد
بسم الله الرحمن الرحيم والطين والزيتون وطور سينين وهذا البلد الأمين لقد خلقنا الإنسان في أحسن تقويم لقد خلقنا الإنسان في أحسن تقويم ثم رددناه أسفل سافلين إلا الذين آمنوا وعملوا الصالحات فلهم أجر غير ممنون فما يكذبك بعد بالدين أليس الله بأحكم الحاكمين أليس الله بأحكم الحاكمين صدق الله العلي العظيم. اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم من المؤمنين رجال صدقوا ما عهدوا الله عليه فمنهم من قضى نحبه ومنهم من ينتظر وما بدلوا تبديلا صدق الله العلي العظيم. Peygamber aldı peygambere salavat seçildi. Allah'ın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, səsimizi eşidən analarıma, bacılarıma, atalarıma, qardaşlarıma. Allahdan diləyək etdiyimiz duaları, qıldığımız namazları, qəlbimizin dərinliyində olan hacətləri bizlərdən qəbul eləsin. Amin. Allah dini İslam'a kuvvet versin. Amin. Allah dinin düşmənlərini məhv-i nabud eləsin. Amin. Allah bu vəhdətimizi, bu birliyimizi, bu səmimiyyətimizi günü-gündən daha da artırsın. Amin.
Biz adətimiz üzrə məclisdə xütbədən ayəni dedikdən sonra izahına keçməzdən öncə hamılıqla imamı salamlayırıq. O dörd cümlə ki var, Əssəlamu aləl Hüseyn, salam olsun sənə, su kənarında susuz can verən ağa. Və alə Əli ibnül Hüseyn, salam olsun Əlinin oğlu Hüseynə. Və alə övladül Hüseyn, salam olsun su kənarında susuz can verən Hüseynin balalarına. Və alə əshabül Hüseyn və salam olsun Hüseynin dostlarına, onun sahabələrinə, o çətin gündə onu tək qoymayanlara. Biz də bu gecələr gəlmişik, əhdimizi təzəliyək və burada İmam Hüseyn əleyhissalamın karvanına qatılmasaq da, burada olaraq elə orada olsaydıq, biz də ya Hüseyn sənin yanında olardıq demək üçün. Odur ki, o dörd cümləni bahəm elə səsimi eşidən analarım, bacılarım, burada olan atalarım, qardaşlarım və bu onlayn üzərindən bizi izləyən hər kəs harda varsan, iş yerində, evdə, harda eşidirsən, izləyirsən, baxırsan, bahəm birlikdə burdan o Kərbəla şahi İmam Hüseyn əleyhissalama, övladlarına, yar ənsarına bir aşıqanə salam verək və məclisimizə inşallah giriş edək. Rəbbimiz Qur'an-ı Kərimdə mübarək Əhzab surəsinin 23-cü ayəsində buyurur Bismillahirrahmanirrahim Minəl mümininə ricalun sadəqu mə əhədullahə aleyh fəminhum mən qada nəhbəh Möminlər arasında elə kişilər var ki Allaha verdiyi sözləri tutublar وَمِنْهُمْ مَنْ يَنْتَزِيرٌ Amma elələri də var, hələ intizar əhlidir. Həmin o verdikləri sözün günün çatmasını, vaxtının yetişməsini gözləyirlər. وَمَا بَدَّلُوا تَبْدِيلًا Onlar əsla verdikləri sözdə sözlərini geri götürməzlər və dəyişiklik eləməzlər. Bu ayəti şərifənin təfsirində İmam Hüseyn əleyhissalamın o zərr aləmində özünün, yarı ənsarının, balalarının necə şəhid olacağını qəbul etməsi məsələsi qeyd olunur. Çünki İmam Hüseyn əleyhissalam öz şəhadəti ilə yanaşı, öz balalarının, öz ailəsinin şəhid olması, əsir olmasını ki, aləm-i zərrədə, ələst aləmində söz vermişdi. Kərbəla-i müəllada, aşura günü onu əməli şəkildə göstərdi. İmam Hüseyn əleyhissalamın məşhur kəlamlarındandır ki, Həzrət buyurar, Yəbnə Adəm, Əntəl Əyyam, Ey Adəm övladı, sən günlərdən ibarətsən, Külləmə məvə məvə bağduh. Günlər getdikcə sənin ömründən gedir. Artıq bugün Məhərrəm ayının 3-cü gecəsidir. Bu gedən günlər Məhərrəm ayından getdiyi kimi bizim ömrümüzdən də gedir. Bu ömr sərmayədir. O ticarətçinin əlində mayasını necə xərcləməsi mühümdir. Əgər maya əlindən getsə, sən ziyan eləyərsən. Bir bax gör, Allah bu ömrü ki, sərmayə olaraq sənə verib və gedən bir gün bənzədilir bir kitaba. Hər kitabın günümüz bir səhifəsidir, ömrümüzdən bir gün ki, gedir və ya bir ağacın yarpaqlarına.
Hər yarpağı düşdükcə, ömründən bir gün getdikcə sanki ağacın yarpağı düşür. Bir sözlə, İmam Hüseyn əleyhissalamın məclislərini qənimət bilək və canımızla, malımızla, büsbütün varlığımızla İmam Hüseyn əleyhissalamın məclisini yaşatmağa çalışaq. Çünki hədislərdə var, İmam Rıza əleyhissalamın dostlarından biri gəlir həzrətin yanına. Həzrət buyurur ki, bizi yaşadırsınızmı? Bizi yaşadanlara, bizi diri saxlayanlara salamımı çatdır deyə. Həzrət buyurur, hər kəs bizim adımıza məclis qura və ya bizim adımıza qurulan məclisdə iştirak edə, onlar bizi yaşadır və qəlblərin öldüyü günü onların qəlbi əsla ölməz. Bu yerlər, bu məkanlar bizim üçün qiyamət günü şəfaətçi ola biləcək müqəddəs yerlərdir. Və İmam əleyhissalamın bu günləri hər gün ki bir günə nisbət verilər, sonda məclis İmam Hüseyn əleyhissalamın adına da, hər gecə ilə həzrətin adına da. Amma bu gecə xanım Zəhra salamullahi əleyhanın burada iltiması dua edənlər, Zəhra balaları, seyyid və seyyidələr var məclisimizdə. İnşallah sonda, söhbətimin sonunda xanım Zəhra salamullahi əleyhanın o qəlb yandıran son anlarına toxunacaq. Əziz qardaşım, məddah, fəxrimiz, iftiharımız, Hacı Zahir əzizimiz də gözəl səsi ilə Rövzə və Nuhə mərsiyəsində də xanımın ilə vəsiyyətinə, şəhadətinə toxunar. İmam Hüseyn əleyhissalamın məclisində oturmaq, bu yerdə gəlib əyləşmək, inanın, ilahi bir lütfidir. Sən bugün burada əyləşməyə bilərdin. Bugün sən bu məclisdə iştirak etməyə bilərdin. Amma buradasansa, gərək Rəbbinə şükür edəsən. Allahım, sənə sonsuz şükürlər olsun ki, sənin sevdiyin, sənə əziz olan Hüseyn ibnə Əlinin məclisinə mən də qədəm götürüb gəlmişəm. İnanın, biz bəzən həqiqətləri bilmirik, bəzən əsrarları, sirrləri bilmirik. Amma bir gün qiyamət günü bu məclisdə iştirak edən də etməyən də peşmançılıq çəkər. Deyə bilərsən, axı etməyəni bildik, edən niyə peşman olar? O İskəndər Zülqərneyn, Makedoniyalı İskəndər də deyərlər, neçə fatihdən 5 fatih ki var dünyanı fəth edən, aramızda burada müəllimlər var, xüsusilə tarix müəllimləri, onlar daha dəqiq bilər. Şərqdən qərbə ki fəth etmişdi, artıq o gün çıxan yerə, o zülmət qaranlıqdan bir yerdən əsgər ordusu ilə keçəndə, onların gözünə bir parıltılı, bir qamaşdırıcı nələrsə bilmədikləri bir şeylər görürlər. Bəziləri götürür, bəziləri o nədir deyə bilmir keçir. Amma işıqlığa, aydınlığa çıxanda görürlər bu ləl, cəvahirət, daş, xaş, əntiq nələrdir. Götürənlər bu mənada peşman olur ki, kaş bundan çox götürərdik. Yəni, ağır bir yükü yoxdur, özləri ilə götürə bilərdilər. Amma götürməyənlər də peşman olur ki, nədən götürmədim? Yəni, burada azı çox, çoxu da azdır. Bu, əslində, ziddiyyət təşkil edən paradoksal bir yanaşma deyil. Deyə bilərsən ki, azı necə çox, çoxu da necə az ola bilər. Yəni, burada az bir əməl gətirsən belə, Allah onu çox qəbul eləyər. Sənin çox bildiyin də həqiqət aləmində elə azdır. Ona görə bazarağın kimisi gəlişi ilə, kimisi ilə oturub sinə vurması ilə. İnanın, mən bəzən həqiqətləri belə olduğu kimi dilimin qüsurundan, ifadəmin nöqsanından bəlkə də
eyni həqiqətləri sizlərə çatdıra bilmirəm. Amma inanın, bu 10 günün əzəməti o qədər böyükdür ki, bəzən yacüzül bəyanu ən vəsvih və yuharrul cinanu ən idraki məqami. Yəni, o qədər əzəmətli bir gecələr, məclislərdir ki, dil onu olduğu kimi vəsf etməkdən aciz, insan şuurusa onu olduğu kimi dərk etməkdən qüsurludur. Yəni, biz bəzən elə imamın məclisi qurulub gəlib gedirik deyə toplaşıb, eşitmişik, böyülər gəlir, biz də gəlib gedirik deyə deyil. Bu məclislərin, inanın, mən keçən söhbətlərimdə qeyd etmişdim. Yəni, insanlar canlarından, qollarından, mallarından keçiblər ki, imamın məclisi yaşasın. Və imamın bu məclisləri yaşayıb və qiyamətə qədər də yaşayacaq. Amma bu qısa ömrümüzdə gərək bunları qiymətləndirək. Çünki ölüm adlı bir varlığın olduğunu hər birimiz qəbul edirik. Gəlin səmimi etiraf edək. Nəuzu billah, nəstəcir billah. Allahı qəbul etməyən insanlar belə, kommunistlər, ateistlər və s. Nəyi inkar edirsə etsin, ölümü inkar edə bilməz. Nəuzu billah, nə cənnət, nə cəhənnəm, hansı ölünü bastırıbsan, çıxıb gəlib və s. Bu düşüncəni, bu ifadəni söyləyənlər olar. Amma o ifadəni söyləyənlər belə mən ölməyəcəm, qalacam, yaşayacam deyə bilmir. Çünki nə pulla, nə vəzifə ilə, nə güclə, nə fiziki baxımdan, hazırlıq baxımından ölümün qarşısını almaq mümkün deyil. Vəl əcəl yəti baxtatan və qəflətən, ölüm anı və xəbərsiz olaraq gələr. Ölmə ilk mərhələ can vermə mərhələsidir. Allah bütün dünyasını dəyişənlərimizə rəhmət eləsin. Can vermə mərhələsində can verənin yanında olmuşsa, görübsüzsə bilərsiz. Mən ömrümün 6-7 yaşımdan elə bu səhnələrdə olduğumdan bir 32-33 ildir bu səhnələrin çox şahid olmuşam. İnanın, o anda kimliyindən asılı olmayaraq, onun gözü sağı, solu, ətrafı gəzir. Düzdür, o nə deyir, biz onu bilmirik. Amma sanki bütün çevrəsində olan insanlardan dünyada qalması üçün uğraşır. Sanki mənə yardım edin deyə. O anda oğul nə atıya, nə qız anıya, nə qardaş qardaşa, heç kimə o anda kömək eləyə bilmir. Amma dil tutur, dildə söz olmur, qüvvətin əlində olmur, taqətin əlində olmur. Bir sözlə ağız açıb söz belə deyə bilmirsən. Niyə can üstə olanın o axır arzusunu can atırlar yerinə yetirməyə? Adətən görürsən insan mövsümü olmayan, tutaq ki, məsələn, indi alçanın mövsümü deyil, narın mövsümü deyil misal olaraq da, mövsümü olmayanda nələrsə, bir gilədə olsa, qiymətindən asılı olmayaraq, özü dağa, dəriyə, daşa, ora, bura vurursan ki, atamın o son anda bir istəyin həyata keçirdim. Anamın o istədiyini mən ona verə bilim. Bir sözlə, o səfərin ilk mərhələsi can vermə anıdır. Amma o can vermə anının da nə qədər ağır olduğunu, nə qədər çətin olduğunu yalnız o can verən bilir. İkinci mərhələ can verəndən, tapşırandan sonra o qəbrə qədəm qoyacağımız mərhələdir. O anın da nə qədər ağır və çətin olduğu doğrudan da. Məaz ibn-i Cəbəl Peyğəmbər salavatullahın ən yaxın sahabələrindən biriydi. Mən bu neçə mərhələni deyib, ta istəyirəm bu ömrümüzün qiymətin bilək deyə bu mərhələlərə toxunan. Məaz ibn-i Cəbəl İslam ordusunda cihadların birində ayağından ox yarası almışdı. Bir neçə gün o oxdan əziyyət çəkərək, sonda elə
o yarı ilə də şəhadət zirvəsinə ucaldı. Bir şəxsiyyət idi ki, Peyğəmbər sələvatullah onun təşyi cənazəsində, yəni qəbrə gedənə qədər müşayiət elədi. Biz tabut deyərik, ərəblər tərbiə, burada ərəb dinini bilən elm əhli ustadlar, tələbələr var, yəni dörd tərəfdən yapışılacaq tabut. Hərdən Peyğəmbər sələvatullah əlini dəyişərdi. Bəzi səhabələr nədən dəyişmə səbəbini soruşanda Həzrət buyurur ki, yerin göyün məsafəsi qədər Məazi ibn Cəbəlin təşyi cənazətində mələklər iştirak edir. Təsəvvür elə, bir səhabə ki, İslam ordusunda Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların ruhlarını bizə duaçı eləsin. Şəhidlər sərvəri İmam Hüseyin əleyhissalamı onları qonaq eləsin. Baxın, bir şəhid ki, Peyğəmbər təşyi cənazəsində iştirak edir. Namazını özü qılır. Qəbrə özü düşür. Bizim heç birimiz üçün nə Peyğəmbər təşyi cənazədə, nə qəbirdə, nə qəbrə düşəcək, nə namazını qılacaq. Əl qissə, əl qərəz. Elə ki, dəfn olur, qəbrin kənarında hamı səhabələr dayanıb, Peyğəmbər sələvatullah dua oxuyanda görürlər, rəngi dəyişir, əvəz olur. Narahatlıq simasında hiss olur. Səhabələr soruşur, ya Rasulallah, nədən narahatsan, niyə belə narahat oldun, halın deyişdi, əvəz oldu? Dedi, qəbrin Məazi ibn Cəbəli necə sıxmasını özüm eşitdim. Baxın, təşyi cənazəsində Peyğəmbər salavatullahın olması, cənazə namazını Peyğəmbər salavatullahın qılması, qəbrin kənarında onun üçün dua etməsi belə onu qəbr əzabından xilas edə bilmir. Və səbəbin soruşanda Həzrət buyurur ki, ailəsində çox tünd xasiyyət idi. Xanımına çox əziyyət eləyərdi, ona işgəncələr verərdi. Odur ki, o əməlin ilk bariz nəticəsi odur. Allah hər bir ailə sahibini, başçısını, ailəsinə diqqətli və xanımları da ailə başçısına hörmətli xanımlardan qərar versin. Baxın, İmam Həsən əleyhissalam behiş cavanlarının ağası idi. Sözümü xülasələşdirib tazikri müsibət hissəsinə gətirəm. İmam Hüseyin əleyhissalam və İmam Həsən Seyyid-i Şəbal və Əhl-i Cənnə. Behiş cavanlarının ağaları idi. Amma tarixdə yazırlar, imamın çevrəsində olanlar bir gün görürlər, İmam Həsən əleyhissalam o şəxsiyyət idi ki, Peyğəmbər sələvatullah namaz qılanda, Peyğəmbərin kürəyinə çıxanda səcdəni o qədər uzadardı ki, İmam Həsən əleyhissalam və İmam Hüseyin ikisinin haqqında var. Öz könül xoşluqları ilə. İndi bəzən görsən, o kəm hövsəli olanda, xüsusilə biraz da yaşı çox olan babalar, nəvələr xoşlayar da babanın kürəyinə minməyə. Görsən, biraz o cür olanda bir namaz üstündə bir şapalaq da vur, hələ namaz qıla qıla. Ha? Amma Peyğəmbər sələvatullah, İmam və İmam Həsən və İmam Hüseyin əleyhissalam onun kürəyinə minəndə, kürəyində olanda səcdəni o qədər uzadardı ki, İmam Həsən və İmam Hüseyin özü düşsün. Bir gün görürlər, behiş cavanlarının ağası İmam Həsən əleyhissalam ağlayır. Yəbnə Rəsulillah, ma təbki, sən niyə ağlayırsan, səni ağladan nədir? İmam cavabında buyurur ki, mən ahirət səfərini yadıma salıb ağlayıram. Çünki o elə bir səfərdir ki, mən o səfəri getməmişəm, o yolu getməmişəm. Baxın, aramızda qonaqlar var. Günün günorta çağı bu məscidə gəlmək istəyən, indi müasir sosial dövrdür deyə bir konumla və yaxud telefonla danışırsan. Amma bu qədər müasirlik, bu sivilizasiya, texnologiya inkişaf etməsinə rəğmən,
bir məhlə ya o tərəfə, bu tərəfə, ya arxaya, günün günorta çağı söz soruşanda sənə söz verən insanlarla ünvana gəlib çıxanda görürsən ki, yanlış ünvana gedirsən, yanlış ünvana istiqamət alırsan. İmam əleyhissalam buyurur ki, mən axirət səfəri üçün narahatam. Çünki o bir səfərdir ki, mən o yolu getməmişəm. O yol bir yoldur ki, hərə öz başının küyündə olar. Söz soruşduğun da sənə cavab verməz. Deyə bilərsən, axı bu necə ola bilər? Bu niyə görə deyirlər, zəlzələ qiyamətin kiçik səhnəsidir. Mən özüm şahid olmuşam. Şahid olmuşam, bəlkə sizlər də şahid olmuşsunuz. Zəlzələ vaxtı ta aniya övladdan ötəsi yoxdur da. Yəni, baladan aniya ötəsi yoxdur. Amma zəlzələ vaxtı ana balanı evdə qoyub özü qaçıb. Öz canını götürüb qaçıb. Xəstə ata-ana orada qalıb, oğul qız özünü çölə atıb. Dəfələrlə zəlzələ vaxtı bu şeylərin bəlkə sizlər də şahid olmuşsunuz. İmam Cəfər Sadıq əleyhissalam buyurur, səhnəmin istəyirəm biraz o əhəmiyyət və mahiyyətinə vararam. Deyir, qiyamət səhnəsi bir səhnədir ki, ana ilə oğul qarşılaşar. Ana da oğlunu tanıyar, oğul da ananı tanıyar. Ana oğluna deyər ki, oğlum, mənim səvabım azdır, səvabından biraz mənə ver. Deyir, oğul üzün tutar. İndi sənə desəm, deyərsən ki, mən belə eləmərəm. Amma qiyamətin kiçik səhnəsi olan zəlzələdə əgər bu şeylər baş verirsə, böyük səhnə qiyamətin özündə belə şeylər qaçılmazdır. İmam Həsən əleyhissalam o şəxsiyyət idi ki, 3 dəfə Allah yolunda malını sıfırlamışdı. 24 dəfə piyada həccə müşərrəf olmuşdu. Amma belə bir imam, behiş cavanlarının ağası, 3 dəfə Allah yolunda malını sıfırlayan, piyada 24 və ya 25 dəfə həccə müşərrəf olan imam axirət səfərini yadına salır, ağlayır. Sən mən, elə özümü deyim, məni biçarə, axirəti yadıma salıb nə qədər ağladım. Heç gecənin bir vaxtı bir küncə çəkilib, hamı yatandan sonra bir dərdi dil elədim ki, Allah, sən baxa-baxa mən çox günahlar eləmişəm. Allah, hələ də günahlar eləyirəm, sən rəhman və rəhimsən, amma mən söz verib sözümü tutmuram. Hər an, hər dəfə tövbə eləyirəm, amma tövbəmi sındırıram. Söz verib sözümü pozuram. Allah, mən dərdi dil elədimsə, xoş Allah. Əslində bu məclislər bizim ruhumuzu saflaşdırmaq üçündür. Və ağlamaq da o eşqdən də, həmişə ağlamaq məzlumiyyət üçün olmaz. Allah bütün əskər balalarımızı sağ salamət evlərinə qaytarsın. Bu günlərdə də əskər yola salan əzizlərimiz var. Dua, biz həmişə dua eləmişik. Dua istəyiblər, inşallah sonda eləyəcəyik. Görürsən, övladı Allah şəhidlərimizə rəhmət eləsin. Aramızda şəhid ataları, şəhidlərimizin qardaşları, əmləri var, mən buradan görürəm. Yəqin ki, analardan, bacılardan, qohumlardan, xanımlardan da iştirak edirlər. Mən dönə-dönə bu ifadəmə görə onların qarşısında baş əyərək üzr istəyirəm. Görürsən, övladı əskərlikdən gələn ata-ana necə ağlayır? Əgər övladın bu yaxınlarda əskərlikdən gəlibsə, onun özün şahidi olarsan. O əslində qayıdıb və sağ salamət gəlib, amma yenə ağlayırsan. Allah bütün balalarımızın xoş günlərini görməyi hər birimizə nəsib eləsin. Mən dəfələrlə şahid olmuşam. Görürsən, o videoda xatirə kimi qalsın deyə atadan deyirlər qızın üçün o evdən köçəndə. Ata ilə qız arasında bir xüsusi Allah bir cazibə yaradıb da. Yəni, qızın o şirinliyi. Mənim o dostlarımdan biri var, aramızda buradadır. Allah övladı olmayanlara gözəl pay versin. Olan balalarımızı da başımıza tac, gözümüzə nur eləsin. Deyir ki, hacı, mən müşahidə eləmişəm. Evdə deyir, 3-4 yaşında bir qızım var, bir oğlum, bir yaş fərqi ilə.
Deyir, çalışdığım qədər evə gedəndə o körpədilər deyə bir müəyyən şirniyyatdan, onların xoşladıqları, yedikləri çalışdığım qədər evə gedəndə əli boş getmirəm. Deyir, amma bəzən olur ki, ya işdən gec qaydanda, ya ala bilməyəndə, qapını açanda deyirəm, indi əlbət ki, fərq qoymaq istəmirəm, amma o qız uşağının atıya olan o lətafəti, nəzakəti, məhəbbəti, sevgisindən deyir, oğlum baxmışam, dəfələrlə müşahidə eləmişəm. İkisi də qapı açanda üstümə qaçır, oğlum yarıda görür, əlim boşdur, elə yarıdan dönür, qayıdır. Amma o qız balaca əlləri ilə gəlir, boynumu qucaqlayır, öpür, nəvaziş eləyir. Deyir, ikisi də balamdır. Amma baxıram ki, o qızın, yəni mən ona şirniyyət verim deyə qarşılığı güdmədən, ummadan. Ona görə mən bu məsələlərdə qeyd etdim ki, doğrudan da xüsusilə qız övladlarını evindən köçürəndə ata, halbuki o uşaq olanda dua eləyib ki, Allah balamın xoş gününü görüm, gəlin köçməsini görüm. Ata-ananın bir arzuları var da balı ilə bağlı. O evdən köçəndə görürsən göz yaşlarından, o qəhərdən heç xoş sözlərini belə balası üçün deyə bilmir. Çünki eşq həmişə sözlə döyür. Bəzən sükutla da insan eşqi nümayiş etdirə bilər. Ola bilər, sakit qalıb gözün dolur, amma eşqi bildirirsən. Ola bilər, bəzən toxtaqsan, emosional deyilsən. Sözlə eşqi büruzə verirsən. Ona görə fərqli-fərqli ola bilər. Məhz İmam Hüseyn əleyhissalamın eşqidir bu gecənin vaxtında xanımlı, kişili, cavanlı, qocalı bizi bura götürüb gələn. Və bu gecə qeyd etdik ki, xanım Zəhra sallallahu əleyhə ilə bağlıdır. Mən sözümü xülasələşdirim. Sözümün əvvəlində ömrümüz bizim sərmayəmizdir. Bu sərmayəni necə istifadə etmək haqqında düşünməliyik və bir də bu məclislərin qədrin bilməliyik. Və İmam Hüseyn əleyhissalamla da xanım Zəhranın bir ayrılıq səhnəsi olub. Mən bir neçə kəlmə ona işarə eləyib, əziz qardaşım, fəxrim, iftiqarım, Hacı Zahir əzizimə sözümü təqdim edəcəm. Tarixdə yazırlar, xanım Zəhra salamullah əleyhə bir gün əmsoğlu Əli əleyhissalamla əyləşir. Görür əmsoğlu Əli biraz narahatdır, qəmlidir, qüssəlidir, kədərlidir. Buyurur ki, əmoğlu Əlican, niyə qəmlisən, niyə qüssəlisən? Buyurur ki, əm qızı Zəhracan, mən bir yuxu görmüşəm. O məni çox narahat edir. Bəzən görsən, insan bir yuxu görür, günlərlə onun təsirindən çıxa bilmir. O səhnədən sanki ayrıla bilmir. Yəqin ki, sizlər də yaşamısınız. Bəzən yuxunu insan elə görür, deyir, mən yuxu olduğum, yuxuda bilmirdim, elə bilirdim ki, elə real həyatda mən onu yaşayıram. Buyurur ki, əm qızı Zəhracan, mən bir yuxu görmüşəm, o yuxu məni çox narahat eləyir. Deyir, əm oğlu Əlican, olar o yuxunu mənə danışasan, mən də yozumunu sənə söyləyəm. Deyir, bəli. Buyurur əm qızı Zəhracan, yuxuda gördüm bir əlimdə yanar şam var, şəmi, şəmi rövşəm. Bir əlimdə də Quran var. Bilmirəm, nədən küləy əsdi, tufan oldu. Əlimdəki o yanar şam söndü, zülmət qaranlıq oldu və Quran da vərəq-vərəq səpələndi hərəsi bir yana. Xanım Zəhra sallallahu əleyhə başladı ağlamağa. Burada əm qızı Zəhracan, niyə ağlayırsan? Burada əm oğlu Əlican, o yanar şam mənəm, sənin evində bir işığa bənzərəm. Doğrudan da əgər bir evdə salihə, ailə başçısına hörmət eləyən, onun ehtiramını gətirən bir xanım varsa, Tanrıdan o evə bir lütf edir. Buyurdu ki, əm oğlu Əlican, o şam mənəm, amma atam Rəsulullah dedi ki,
Əhl-Beytdən mənə ən tez qovuşan qızım sən olacaqsan. Əmoğlu Əlican, mən çox keçməz atam Rəsulullaha qonaq olaram. Sənin evin işığı sönər, çıraq sönər. Burada əmi qızı Zəhrazan, bəs o Quran nə idi vərəq-vərəq ol? Burada əmoğlu Əlican, o da məndən sonra anasız qalan o balalarda Həsənim, Hüseynim, Zeynəbim, Gülsümüm, hərəsi evin bir küncünə çəkilər, nənə vay deyər, ağlayar. Mövla Əli xanım Zəhra salamullah əleyhanın bu təbirindən sonra o ki, məzlum idi. Narahat olanda xanım Zəhra salamullah əleyha İmam Həsənlə İmam Hüseynin əlindən yapışır, qalxır əyğa. Deyirəm, oğlu Əlican, narahat olma, mən ölməmişəm. Sənin Həsənin var, sənin Hüseynin var. O pərvanə, kəpənək Şamın ətrafına dolanan təki tutdu o balalarla İmam Əlinin dövrəsinə. Buyur də, oğlu Əlican, sən narahat olma. Gəldi bir-bir ənsar və mühacirin qapılarını döydü. Dedi, gəlin imamızdan beyət eləyin, gəlin onun haqqını difa eləyin. Amma vaxt o vaxt idi ki, xanım Zəhra salamullahi əleyhanın son sözlərimdir. Artıq o yataqda idi, xəstə vaxtları idi. Dua eləyəndə bir əli sinəsində, bir əli duada. Tək əlli dua eləyən o, əhli işarələr bilir bu hadisəni. Mən da mövzudan çox kənara çıxmıram. İmam Həsən əleyhissalam buyurur ki, anam dua eləyərdi, mən amin deyərdim. Anamın o vaxtları idi ki, təkəlli dua eləyərdi. Bir əli sınıq qavırğasında, bir əli də duada. Deyir, anam hər nə dua elədi, mən amin dedim. Amma bir yerə gəldi, çatdı. Bir dua elədi, mən anamın duasına amin deyə bilmədim. Deyir, gördüm, anam dua edir. Allahümme əccil vəfati səriya. Allah, daha dözə bilmirəm, mənim ölümümü tezləşdir. Analarım gözəl bilər, ananın başına hər nə gəlsə, deyər qurban olsun balalarıma. Amma gör 18 yaşında bir cavan, 4 dənə İmam Həsən, İmam Hüseyn, Zeynəb, Ümmü Gülsüm kimi balalar. Amma gör nə qədər cəfa keçdi. Deyir ki, Allah daha dözə bilmirəm, mənim ölümümü tezləşdir. Deyir, mən anamın bu duasına amin deyə bilmədim. Fizdən əqli eləyir, deyir, xanım artıq yataqda olan vaxt idi. Qapı döyüləndə, İmam Əlinin qapını döyməsindən xanım hiss eləyəndə, mən gedib qapını açmaq istəyəndə deyərdi Fizdə, qədəm saxla, gəl kömək elə. Deyir, rəxti qabından, yatağından qalxardı, bir əli divarda, bir əli sinəsində gələrdi qapını, Mövla Əmirülmuminin Əli İbn Əbi Talibə xanım özü açardı. Deyir, bir gün Mövla Əli buyurdu ki, əm qızı Zəhrazan, axı niyə belə eləyirsən bu halda? Buyurur ki, əm oğlu Əlican, mən bilirəm tez dünyamı dəyişəcəm, amma mən layiqınca sənə qulluq eləməmişəm. İstəyirəm nə qədər əyağım yerməkdə özümü saxlaya bilirəm, sənin xidmətində olam. O an idi ki, Mövla Əmirülmuminin Əli əleyhissalam, xanım Zəhra salamullah əleyhanın başı üzərində orada vəsiyyətlər var ki, qardaşım inşallah oxuyacaq. Amma mən bir işarətlə sözümü bitirim. O an idi ki, artıq ana ortada, xanım Zəhra salamullah əleyhanın cənazəsi evin ortasında. İmam Əli əleyhissalam buyurdu, həlummu təzəvvadu, balalarım, gəlin anozla vidalaşır. Görərsən o, cənazəni apararlar, yuvandan sonra deyərlər, gətirsinlər, vidalaşsınlar. Son, bilirsən ki, bu gedişin artıq qaydışı yoxdur. Deyir, gəlin anozla vidalaşın. İmam Həsən əleyhissalam, o küçədəki hadisə, sillə hadisəsi İmam Həsənin gözü qabağında baş vermişdi. Gəlir, deyir, atacam, mən anamdan şərməndiyəm, xəcalətliyəm. Deyir, oğlum, Həsən, niyə? Deyir, çünki mənim yanımda anama əl qaldırdılar, amma mən anamı müdafiə eləyə bilmədim. Xanım Zeynəb bir cür, Gülsüm bir cür, İmam Hüseyn əleyhissalam son sözümdür, qardaşım inşallah davam eləyə. O andı ki,
Deyirlər, gəlir kəfənin o ayaq bəndinə. İmam Hüseyn əleyhissalam xanım Zəhra salamullahi əleyhanın ən istəklisi idi. Vəsiyyətlərində də var əmsə oğluna ki, gecələr Hüseynim su istəyər, nə bada onu susuz qoyasan. İmam Hüseyn əleyhissalam gəlir, buyurur, anacan, yumulan gözlərə qurbanım, ana, o başdan açılan məcərə qurbanım, ana, mənə köynək toxuyan əllərə qurbanım, ana, və kəfənin o ayaq bəndindən öpərək, deyir ki, anacan, bilirsən sənin əyğundan niyə öpürəm? Anacan, əyğundan öpürəm, kərb-i bəlaya gələsən. O gün ki, mən tək tənha qalaram, məni orada tənha qoymayasan deyə. Ya